Çox dəhşətli bir hadisədir. Uşağımız yeni çıxıb xəstəxanadan. Ana dünyasını dəyişibdi. Yanğın zamanı. İndi ata uşağı gətirir bura. Ürəyi zəif olanlar ekran qarşısından çəkilin. Necə baş verib hadisə? 19 fevralda gecə ev yanıb. Yoldaşımla qızım içində həlak olub. Bir dənə bu oğlan qalıb, oğlan vəziyyətdədir. İstəyirəm, kömək istəyirəm, bu əvvəlki vəziyyət qayıtsın. Yəni, uşaq pis vəziyyətdə qalmasın. Kömək istəyirəm sizdən başqa etsin. Bir dənə bu sağlamını da qovuşsun, bir dənə yatıya qalan övlad budur. Mən sizin bütün sənədlərinizi indi göndərdim. Ay, gözəl balam, ay Allah! O gözəl qız da sənindir, can bala, can. Allah sənə kömək olsun, qardaş. Allah sənə səbir versin, qardaş. Allah sənə səbir versin, oğlum. Allah razı olsun, Allah köməkdədir. Yenə o işə sağlamına qoymuşsun, başqa etsin.